Deputat Arman Obovyan, Ermənistan heç kimdir? Ermənistan parlamentinin deputatı parlamentdə çiçəklənən Ermənistan fraksiyasının katibi Arman Obovyan ölkə hakimiyyətini sərt tənqid edib. Yeni Sabah az Ermənistan kütləvi informasiya vasitələrinə istinadan xəbər verir ki, Obovyan Qarabağ müharibəsində sonra yaranmış yeni institusiyada Ermənistanın proseslərinin subyektli deyil, obyektinə çevrildiyini deyib. Yeni yaranmış institusiyada region ölkələri mövqelərini format edir. Bəs Ermənistanın bu gedişatda yeri hardadır? Ermənistan sanki yoxdur, ondan heç kim heç nə soruşmur, yaxud müzakirə etməyi lazım bilmir. Ermənistan heç kimdir? Modern Azın yazdığına görə deputat yalnız Rusiyanın Ermənistan maraqlarını qoruduğunu söyləyib. Hakim partiyadan anti-Rus təbliğat eşitmək açığı gülməlidir. İnsanlar sadə həqiqəti anlamalıdır. Regionda məsələləri və taktikiyə ya da Rusiya həll edəcək. Başqa yol yoxdur və olmayacaq. Pensiyaçıların nəzərinə qanuna dəyişiklik edilir. İnzibati Xətalar Məcələsinə yeni dəyişiklik təklif edilir. Publika nöqtəz xəbər verir ki, dəyişiklikdə məcələyə yeni 16-1-ci fəsil, əmək, məşğulluq, əmək pensiyaları, müavinətlər və icbari sığorta sahələrində qanunvericiliyin pozulması ilə əlaqədar olan inzibati xətalarla bağlı işlərə müvafiq informasiya sistemlərindən ehtiyatlarında istifadə edilməklə baxılmanın xüsusiyyətləri əlavə olunur. Sənədə əsasən, bu sahədə inzibati xətalar müvafiq icra hakimiyyəti orqan müəyyən etdiyi orqanın, qurumun informasiya sistemləri, habelə digər dövlət informasiya sistemləri ehtiyatlar vasitəsilə aşkar edildikdə, inzibati xətanı törətmək şəxsin iştirakı olmadan, real vaxt rejimində müvafiq icra hakimiyyəti orqanı müəyyən etdiyi orqanın informasiya sistemində elektron imza və elektron sənət haqqında qanunla müəyyən edilmiş, qaydada elektron sənət şəklində hüquqi şəxslər o cümlədən, onların vəzifəli şəxsləri barəsində inzibati xəta haqqında elektron protokol tərtib olunacaq. Fiziki və vəzifəli şəxslər hüquqi şəxs barəsində elektron protokol tərtib edilmədiyi halda barəsində isə inzibati tənbih vermə haqqında elektron qərar çıxarılacaq və müvafiq icra hakimiyyəti orqanı qurumun müvafiq səlahiyyətli əməkdaşının gücləndirilmiş elektron imzası ilə təsdiqlənəcək, təsdiq edilmiş həmin protokol və ya qərar real vaxt rejimində elektron qaydada məlumatlar əlavə edilməklə müvafiq icra hakimiyyəti orqanı qurumun informasiya sisteminə göndəriləcək. Məcəlləyə dəyişiklik layihəsi parlamentin fevralın 23-də keçiriləcək plenar iclasında müzakirəyə çıxarılacaq.